Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edəcəm. Xırdalan şəhərində yerləşir. 2-ci milyonlər deyilən məhəllədə və Yoncalı deyilən massivdə yerləşir. Yeni tikilmiş 6 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşir. Mənzilimiz çox əla zövqlə təmir olunub. Bütün otaqlar istipoldan ibarətdir. Mənzilimizin giriş hissəsi, girişdən solda geniş şkaf yığa bilərsiniz. Burada isə yataq otağı yerləşir. Çox əla zövqlə təmir olunub. Sənəd ən əsası çıxarışdır. Sanitar qovşağın aksesuarları quraşdırılıb. Mənzildə sadəcə təmizlik işləri görüləcək. Burada belə bir geniş mətbəx yerləşir. Təkrar edirəm, bütün otaqlar istipoldan ibarətdir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Buradan Bakı-Sumqayıt yolu da yaxındır. Dostluq xidmətinə 5 dəqiqəlik yoldur, piyada yoldur. Burada qonaq otağı, aboy seçimləri çox əla, işıqlı aboy seçimləri seçilib ev sahibi tərəfindən tavanda əl işlərini görürük. Burada isə eyvan yerləşir. 57 kvadratdan ibarətdir. Eyvanı qazın sayğacı, kombi aparatının yeri və istipolun xəttini görürük burada. Mənzilimizin qiyməti 67.500 manatdır. Real alıcılara endirim nəzərdə tutulub. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olmağı unutmayın ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər. Sağ olun.